Səni axtarıram verilişində axtarılan Ceyhun Əhmədovun meyidi tapılıb. Bir neçə gündür axtarılan Əhmədovu maşın vurub. Bu barədə Xoşqədəm İdaət qızı aparıcısı olduğu verilişdə məlumat verib. Mərhum iki uşaq atası idi. Qeyd edək ki, Əhmədov 2010-cu ildə ANES telekanalında yayımlanan Toy Olsun verilişində Qubadan olan xanımla ailə qurmuşdu. Allah rəhmət eləsin.